Rusiya heç də Zəngəzur dəhlizində maraqlı deyil. Daha effektiv yol Gürcüstandan keçməklə Türkiyəyə çıxışdı. Bu sözləri Ermənistanın baş nazirinin keçmiş müavini Vaçi Qabriyelyan deyib. Onun sözlərinə görə 2023-cü ildə Rusiyanın xarici ticarət tərəfdaşları üçlüyünə Çin, Hindistan və Türkiyə daxil olub. Eyni zamanda Ərəb ölkələri, İran və Cənub-Şərqi Asiya ölkələri ilə ticarət dövriyyəsində tədricən artım müşahidə olunur ki, bu da Rusiyanın qərbin sanksiyaları altında qlobal cənub bazarlarına yönəlmək meylini sübut edir. Bu səbəbdən Hindistanla kommunikasiyalar yaratmağa imkan verəcək şimal-cənub beynəlxalq nəqliyyat dəhlizinin inkişafı Rusiya üçün prioritet məsələdir. Rusiyanın Türkiyə ilə ticarətinin böyük hissəsi dəniz yolu ilə həyata keçirilir. Azərbaycan ərazisindən Türkiyəyə quru nəqliyyatının mənası yoxdur. Burada Rusiya üçün əsas məsələ Gürcüstanla münasibətlərdir. Yuxarı Lars keçid məntəqəsi vasitəsilə yüklərin daşınması Ermənistan üçün prioritetdir. Lakin həcm baxımından bu böyük deyil. Türkiyədən Rusiyaya çoxlu sayda yük maşını buradan keçir. Orta Asiya ölkələrindən isə yük maşınları buradan Türkiyəyə gedir. İqtisadi nöqteyi nəzərdən bu Rusiya üçün Azərbaycan və Türkiyə arasında Ermənistan ərazisindən keçən quru əlaqədən qat-qat səmərəli marşrutdur. Amerika Birləşmiş Ştatlarının orta dəhlizi açmaq üçün Bakı və İrəvanı sülh sazişi imzalamağa tələsdirməsi gəlincə Qabriyelyan Ermənistanın ərazi suverenliyi məsələsində israrını dəstəkləyib. Beynəlxalq şirkətin yolun Ermənistan ərazisindən keçən hissəsinə nəzarət və yükü müşahidə edəcəyi ilə bağlı fərziyyəyə gəlincə Qabriyelyan qeyd edib ki, əgər bu ehtimal təsdiqlənərsə, onda şərtlərə baxmaq lazım gələcək. Qeyd edək ki, Zəngəzur dəhlizi Rusiya üçün dəmir yolu daşımalarına görə xüsusi əhəmiyyət kəsb edir. Çünki dəmir yolu daşımaları quru nəqliyyatı içərisində ən ucuzu və iri həcmlisidir. Üstəlik, yuxarı Lars yolu ilin 9 ayı bağlı olur və onun buraxılış həcmi olduqca azdır.